Salam əziz izləyicilər. Bu gün sizlərə notda keçirilmiş növbəti magistratura imtahanının onlayn izahını verəcəm. Əminliklə deyim ki, sizə özünüz də yaxşı bilirsiniz. Onlayn dərslərimi izləyən tələbələrim daha da yaxşı bilər. Bu sınağa, yəni onlayn dərsimi izləyənlər 22-23 gətirməli idilər. Yəni 99%. Çünki niyə nələri qeyd etdirmişəm sizlərə? Hamısı o tipdə düşmüş bir suallar idi. Buyurun baxaq ilk sualımıza baxaq. Birinci sualımız: aşağıdakı kataloqlar ağac, yəni ağacı, hərfik formada verilmişdir. Doc 3 faylını istəyir. Üzüstdən bura düşmür, bu 1-dir, bu 3-dür. Doc 3 faylını istəyir. Faylın tam adı necə olar? Doc 3, bax, adan gəlirsən, xəttinə səliqəli yenirsən bura, yenirsən bura, yenirsən bura. Nə gəldi? A, cild 3, doc 3. A, cild 3, doc 3. Çoxu tələbə nə edib burada? Götürüb e-bənni yazır. Bunu yazan tələbə düşünməli idi ki, nə? Doc 1-in içində doc 3 necə gələ bilər? Failin içində fail ola bilər, ola bilməz. Ona görə də e-bənni nağdı səhv idi. Tamam, keçirik ikinci suala. Nevqames. Bu sual artıq moda minmiş və moddan düşmüş bir sual modelidir. Çünki artıq magistratura jurnallarında bu sual dəfələrlə verilibdir. Nevqame. Biz bilirik ki, bir dənə sual işarəsi, maksimum bir dənə simvol ola bilər. Ulduz isə ürəyim istədiyi qədər ola bilər. Baxıram burada. A variantına baxın, qamedən sonra bir dənə simvol gəlir. Amma qamedən sonra S666 4 dənə simvolum olmalıdır. Ona görə də A bənni səhv. Qalan variantlarının hamısı düzdür. Növbəti, 53-cü sual. Aşağıdakılardan hansı orta komitələrə aiddir? Komitələr 3 qrupa bölünürdü. Yuxarı, orta, aşağı. Demişdik, yadda saxlamanın ən asan üsulu. 66-lar, 60-la bağlı olanlar yuxarıya aiddir. 30-la bağlı olanlar ortaya aiddir. 10-la bağlı olanlar isə aşağıya. Gördünüz, 30 qaldı yenə ortada, demək ortaya aiddir. Növbəti sual, 54-cü sual. Elektron cədvəl programında R1-C1. R, rows deməkdir. C, kolum deməkdir. Aha, B12. Kolum hərflərin işarə olunur, rows rəqəmlərlə. Baxsan burada, R-yim neçədir? Rəqəmi götürüb yazarsan R-yim yerinə. R12. Okey, A bəndi çıxdı, D bəndi çıxdı. C bəndi də olmaz, çünki demək C ilə verir bizə. Qalırsan B ilə E-vin arasında. B hərfi neçənci yerdə durur Excel-də? A, B. Neçənci yerdə? İkinci yerdə. C2. Ona da cavabım E bəndidir. 55. Onlayn dərsimdə dəfələrlə qeyd eləmişəm. Hətta belə məntiq kurslarımda tələbələrimə şəkillə əlaqələr düşəndə dəfələrlə qeyd elətdirmişəm ki, bircə dənə mövqeysiz say sistemimiz var. O da Rum rəqəmidir. Tamam, baxın. Bütün say sistemləri nədir? Mövqeyli say sistemidir. Buna ərəb rəqəmlər, bugünkü günümüzdə işlətdiyimiz rəqəmlər, ərəb rəqəmlər 1, 2, 4, 5, 6, 7, 8, 9, bunların hamısı belə nədir? Mövqeyli say sistemidir. Bir dənə mövqeysi o Rum. Bəzi kitablarda isə bu necə verilir? Roma rəqəmi. Sizi çaşdırmasın. Deməli, cavabım bir dənədir. Və burada sizə qeyd elətdirim bunu. Mövqeyli say sistemləri durduğu mövqeydən asılıdır. Mövqeysi say sistemləri durduğu mövqeydən asılı deyil. Növbəti sual 56. Bu tip sual artıq qəbuldan yığışdırılmış bir tipdir. 2015-in TQDK kitabında verilməsinə baxmayaraq, artıq demək olar ki, bütün qəbullardan yığışdırılır son 3 ildə. Tamam, del verib, del silir. Nəyi silir? Faili silir. R-dı nə edir? Faili nə edir? Qovluğu silir. Diqqətcə, del faili silir, R-dı qovluğu silir. Tamam, del faili silir dedim, A bəndi çıxdı aradan. Tamam, baxırsınız bu növbətə. D diskində D-dı qovluğunda yox ki, D diskində yerləşir, okey, D-rı qovluğunda yerləşir. B-yi də sildim, aha, gəldim C-yə. Baxın, az əvvəl qeyd elədim, ulduz olanda ürəyim istədiyi qədər ola bilərdi, ulduz. Ulduz olanda, aha, ulduz olanda sonsuz qədər ola bilərdi. Amma burada yazıb, malik bir faili silir. Ulduz olduğuna görə bütün faili siləcək, o da cavabım E-bəndidir. D diskində yerləşən, D-rı qovluğunda yerləşən, müəyyən ardıcıllığından gedən bildir. Növbəti suala keçək. Artıq 57-ci sual. PowerPoint 2010-da fayl adının genişlənməsi. Burada bunu bilməliydiniz. Nə? Docx-i bilməlidiniz. Docx Word-ə aid idi. Esse çıxdı. Buradan PPTX bu xüsusilə də çıxdı. PPTX yox, üzrəsindən PXTX. Bu çıxmalı idi. Bu da çıxdıqdan sonra sizə bir dənə qalır A bəndi.
Bax, dəfələrlə tələbələrimiz yaxşı bilər bizim. Biz demiş ki, sizi aldatmaq dayana, aldatmaq dayana. Pıxtıxı verəcək, pıxtıxı verəcək. Elə bir uzantı yoxdur, əziz izləyicilər, yoxdur. Növbəti suala keç. Aşağıdakı verilmiş failin tam adı necədir? Eyni metod. Bax, data buna aiddir. Data buna aiddir. Sizi aldatmasın. Aha, mən protokola gəlmək istəyirəm. Dataya keçəcəm. Gəldim bura, buradan gələcəm, bura sənədə, sənəddən gələcəm, arayışa, arayışdan gələcəm protokola. Yəni, C, data, sənəd, arayış, protokol. C, data, sənəd, arayış, protokol, dot. Okey. Aha, sonra C, dataya düşmüşəm, bax, bu data deməkdir. Datadan keçdim, gələcəm nəyə? Şəkillərə, şəkillərdən keçəcəm. Monitora və yaxud da dübbələmdüz gəlib keçəcəm CDMP-ya. Və buna da uyğun av əmridir. Baxın, bir daha qeyd edirəm. Bax, sənin bu dairən onu bildirir ki, bu dairən data deməkdir. Sən buradan da gəlsən, bu kanaldan keçəsən, buradan da gəlsən. Yəni, datan hər birində olacaq, hər üçündə də adı olsun. Ada, yəni, protokolda da olacaq, monitorda da olacaq, CDMP-da da olacaq. Növbəti suala keçdi. 59-cu sual, o gün onlayn dərsimdə izləmişdim. Bunu məncə səhv yazmaq qəbahət bir sual idi. Baxın, diskretlik ayrı-ayrı addımlardan təşkil olunur, füsyo, bitdi. Müəyyənlik qəti və bir mənanı olur, bu da bitdi. Kütləvilik müəyyən bir qrup və yaxud da müəyyən bir məsələlərin həlli üçün istifadə olunurdu və yaxud da hamı tərəfindən başa düşən olmalıdır. Sadə bir sual. 60. Magistratura jurnalından gəlir bu sual. Nə deyir? Alqoritm fragmentini yenə etmə anı istəyir, məndən anı istəyir. Baxıram, B bərabərdir 9-a, həmi yoxmu? B plus 1, B-in neçədir? 4-dür. Yox, B 9-a bərabər deyil də burdan. Birinci B-in neçə olacaq? 5 olacaq. Okey, bunu bildik. A-im neçə olacaq? 2 vur 2, 4 olacaq. Bunu bildik. Gəlirəm bura. 5-im, yəni B-im, təzə B-im aldım 5. 5-im bərabərdir 9-a. Yox, gəlirəm. Təzə B-im neçə olacaq? 6. Təzə A-im neçə olacaq? 4-ü almışdım. 4-ü vur 2-yə, 8. Tamam, gəlirəm bura. B-im neçə almışam? 6. 6-ım bərabərdir 9-a. Xeyr. Bu səfər neçə olur? 7 olur. 6 plus 1, 7 olur. Tamam, 8-i vuram 2-yə, 16 olur. Gəlirəm, B-im neçə idi? 7. 7 bərabər 9-a. Xeyr, gəlirəm, təzə B-im olur 8. 8. Tamam, A-im isə olur 16 vur 2, 32. Bunu da bilirik. Keçirəm bura. Gəlirəm, 8-in bərabər də 9-a. Xeyr, bir daha da gedirəm. 9. 9. Okey, 9. 32 vuram 2-yə, 64. Gəlirəm son nəticəyə. Baxıram. 9-10 bərabərdir 9-a, B-imin son qiyməti. Bəli, bərabər. Hə, çıxıram artıq alqoritmiyə. Mənim anı istədiyinə görə, anım ən sonda neçə alıb? 64 alıbdır. Buyurun, növbəti sual. 61. Eyni sual. Mümkün magistratura jurnalından gəlir bu sualda. Mümkün fail adlarını seçin. Qəbul tipləs bir sual, qəbula düşmüş bir sual. Tamam, failin adları, mümkün fail adları. Biz demişdik, failin adında sual olmaz, ulduz olmaz. Bunlar hər zaman yayana gəlir. Biri silirsən, dördü silirsən. Biri silirsən, dördü silirsən. Cavabın çıxdı. 2, 3, 5. Növbəti sual keçirik nəyə? 62. Eynən bu sualı qeyd eləmişəm YouTube-da, onlayn dərsimizdə. Bu dərsdə izah vermişəm. Bu formada giriş-çıxış vardırsa nədir? Dövr gövdəsi. Və yaxud da dövrdür. Modifikasiyadır və yaxud da. Bu nədir? Bu nədir? Verilən nədir? Daxil eləmək idi. Bəs bu nədir? Hesab məntiq. Və yaxud da nə? Müəyyən şərtdən asılı olaraq hesablama istiqamətini seçildi. Tamam. Uyğunluğu müəyyən edin. Onlayn dərsimdə izah vermişəm. İnterfeys tipi deyib aldatmasın sizi. Onlayn dərsləri izləyin. İzləyin ki, qazanın. Tələbələr, izləyin ki, qazanın. Gedib informatikadan 15 düz yazma. Gedib informatikadan 25-25 yaz. Tamam, interface tipi deyəndə tipinə görə nəyə bölünür? Əmr, obyekt yönlü. Bu sualı bilməyən sənə kifayət idi. Interface tipinə görə bölünürdü nəyə? Tamam, restoran istifadəçi sayına görə bölünür. Ha, bir istifadəçi çox istifadəçi. Interface tipinə görə isə bölünmür. Tamam, deməli, birə, tutunba, informasiya restoran istifadəçi tipinə görə bölünür. Şəbəkə, lokal, işəcə, üçə. İnformasiyanın işləmə rejiminə görə isə paket emalı. Cavabımız A-bəndir. Tamam. Növbəti suala keçək artıq. Növbəti sualımız neçə? 64-cü sual. Alqoritm.